Davam ümumrespublika gənclər hərəkatının təsis edilməsi ilə bağlı brifing keçirilib. Brifingdə təşkilatın hansı sahədə fəaliyyət göstərəcəyi ilə bağlı ictimaiyyətə məlumat verilib. Tədbirdə hərəkatın bəyanatı oxunub və təşəbbüs qrupunun yekdil qərarına əsasən hərəkata rəhbərlik edəcək şəxs müəyyənləşib. Təşkilat müxtəlif sahələrdə tanınan 8 nəfər gəncin təşəbbüsü ilə ərsəyə gəlib. Hərəkatın məqsədi ictimai-siyasi proseslərdə aktiv rol oynamaq, gənclər, idman və başqa sahələrdə daha çox gənci ətrafına toplamaqdır. Təşəbbüs qrupunun üzvləri Azərbaycan gəncliyini bu hərəkatda bir istiqamət üzrə təmsil edir. Onların arasında Qarabağ qazisi Natiq Mehdiyev, Avropa Dünya Çempionu Rəsul Çunayev kimi tanınmış simalarda yer alıb. Yeni yaradılan təşkilatın sədri isə ictimai-siyasi sahədə fəallığı ilə seçilən Nihad Allahyarlıdır. Hərəkatın istiqaməti 8 təşəbbüs qrupunun üzvünün fəaliyyət istiqamətləri üzrədir. Biz ümumiyyətlə, belə deyək, ən ali məqsədimiz Azərbaycan dövlətinə, suverenliyinə və gəncliyimizə xidmət etməkdir. Məqsədimiz ondan ibarətdir ki, bütün Azərbaycan gəncliyini əhatə edə bilək, onlara faydalı, maraqlı layihələrlə tövbə verək və onların inkişafına nail olaq. Yaxın günlərdə hərəkatın saytı, rayon şöbələri, universitetlərdə nümayəndəlikləri yaranacaq. Gənclərin təşkilata üzvlüyü sayt vasitəsilə aparılacaq. Bundan başqa təşkilata üzv olan gəncləri bir sıra yeniliklər gözləyir. Davam Gənclər Hərəkatı gəncliyə tam təmənnasız şəkildə pulsuz dil kurslarından, kompüter kurslarına qədər onların şəxsi inkişaf təlimləri ilə təmin etmək üçün, onların kariyera yüksəlişində onlara dəstək olmaq üçün yaranan bir hərəkatdır. Mən düşünürəm ki, məsələn, yaxın günlərdə biz artıq hərəkatımızın yaranması ilə yanaşı biz bu layihəni də belə deyək, ictimaiyyətə təqdim eləyəcəyik. Tam tələbələrin aktiv məşğulluq proqramı. Tələbələrimiz bilirsiniz, ən çox universiteti bitirdikdən sonra ən üzləşdikləri problemlərdən biri təcrübə problemidir. Təşkilat üzvlərinin yaxın günlərdə cəbhə zonasında səfəri də planlaşdırılır. Bu səfər zamanı təşəbbüs qrupunun dəstəyi ilə Qarabağ həqiqətlərinin əks olunduğu xüsusi geyimlər erməni terrorunun yaşandığı bölgələrdəki insanlara paylanacaq. Əhməd Məmmədov, Rüfət Məmmədov, ATV Xəbər.